Ukrayna Silahlı Qüvvələri Belqrad vilayətinin Novaya Tavoljanka kəndini atəş etdib. TASS xəbər verir ki, bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat verib. Onun sözlərinə görə, hadisə nəticəsində 3 nəfər həlak olub, 2 nəfər ağır yaralanıb. Yaralılar xəstəxanaya çatdırılıb. Gladkov həmçinin bildirib ki, atəş nəticəsində yaşayış məntəqəsində çox mərtəbəli yaşayış evlərinə ciddi ziyan dəyib.